Fevralın 13-də gözlənilən hava şəraiti aşağılanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, araba tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə yağıntılı olacağı ehtimalı var. Mülayim cənub küləyi axşama doğru arabil güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 1-3 isti. Gündüz 5-8 isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 766 mm civa sütunundan 771 mm civa sütununa yüksələcək. Nisbi rütubət 65-75 olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz. Lakin axşam bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var, ara bir duman olacaq. Gərkülübəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3-dən 2-dək isti, gündüz 6-10 isti. Dağlarda gecə 13-18 şaхта. Gündüz 3-8 şaхта olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq.